Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Sentyabrın 19-unda BMT Baş Assambleyasının 77-ci sessiyasının yüksək səviyyəli həftəsi çərçivəsində Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov, Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan və ABŞ Dövlət Katibi Antony Blinken iştirakı ilə üç tərəfli görüş keçirilib. Görüşdə son zamanlar Azərbaycan-Ermənistan sərhədində baş verən olaylar barədə danışılıb. Eyni zamanda Ceyhun Bayramov post-münaqişə dövründə bölgədə sülhün təmin olunması və bu istiqamətdə zəruri adımlar barədə Azərbaycanın mövqeyini diqqətə çatdırıb. Bayramov 12-14 sentyabr tarixində Ermənistanın Azərbaycana qarşı təxribatlar və hücumlar həyata keçirməklə toqquşmalara səbəb olduğunu, bir neçə saat ərzində əldə edilmiş ilkin atəşkəsin də Ermənistan tərəfindən pozulması faktını və bununla əlavə etkilərə səbəb olduğunu vurğulayıb. Azərbaycanın bölgədə geniş miqyaslı yenidən qurma işləri həyata keçirən və keçmiş məcburi köçkünləri bölgədə yerləşdirən tərəf kimi sabitliyin pozulmasında maraqlı olmadığını bildirib. Ceyhun Bayramov liderlər arasında üç tərəfli bəyanatlara və Brüssel görüşünün nəticələrinə uyğun olaraq davamlı sülhün təmin edilməsi istiqamətində təxirə salınmaz danışıqlara hazırlığını bir daha diqqətə çatdırıb. Azərbaycan tərəfi Ermənistan hərbiçilərinə aid daha 95 meydi qarşı tərəfə təhvil verib. Məlumatı əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası yayıb. Komissiyadan verilən məlumata görə Azərbaycan Respublikası beynəlxalq humanitar hüquqa və humanizm dəyərlərinə sadiqliyini bir daha nümayiş etdirərək, cari ilin sentyabrın 20-sində 95 erməni hərbiçisinin meydinə Azərbaycan Respublikasının hərbi prokurorluğunun iştirakı ilə baxış keçirilmişdir və onların üzərində hər hansı zorakılıq əlamətlərinin olmaması müəyyən edildikdən sonra Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə Ermənistan tərəfinə təhvil verilib. Qurumdan bildirilib ki, Ermənistan hərbiçilərinin cəsədlərinin qarşı tərəfə təhvil verilməsi ilə bağlı humanitar proses davam etdiriləcək. Xatırladaq ki, sentyabrın 17-sində Azərbaycan 32 erməni əsgərin meydini təhvil vermişdi. Prezident İlham Əliyev Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Laçın rayonunun işğaldan azad olunmuş Zabux və Sus kəndlərinin layihələndirilməsi və tikintisi işləri ilə bağlı tədbirlər haqda sərəncam imzalayıb. Sərəncamla Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Laçın rayonunun işğaldan azad olunmuş Zabux və Sus kəndlərinin layihələndirilməsi və tikintisi işlərinin həyata keçirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsində işğaldan azad olmuş ərazilərin yenidən qurulması və bərpası üçün nəzərdə tutulan vəsaitdən Azərbaycan Respublikası Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinə ilkin olaraq 800 min manat ayrılıb. Dövlət başçısının digər sərəncamı ilə Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Cəbrayıl rayonunun işğaldan azad olunmuş Şükürbəyli kəndinin layihələndirilməsi və tikintisi işlərinə vəsait ayrılıb. Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Cəbrayıl rayonunun işğaldan azad olunmuş Şükürbəyli kəndinin layihələndirilməsi və tikintisi işlərinin həyata keçirilməsi məqsədi ilə dövlət büdcəsində 1 milyon manat ayrılıb. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən həbs edilən və 12 il azadlıqdan məhrum edilmiş İmişlinin keçmiş icra başçısı William Hacıyevin həyat yoldaşı və oğlu adlarına rəsmiləşdirilmiş əmlakların müsadirədən azad olunmasını tələb ediblər. Bununla bağlı onlar apellyasiyaya şikayət ediblər. Şikayət ərizəsində William Hacıyevin həyat yoldaşı Julietta Hacıyeva 5 milyon 218 min manatlıq mənzil və avtomobillərin, oğlu Məhəmməd Hacıyev isə 126 min manatlıq Land Rover markalı avtomobilin müsadirədən azad olunmasını istəyib. İş Bakı Apellyasiya Məhkəməsində hakim İbrahim İbrahimlinin sədrlik etdiyi məhkəmə heyəti tərəfindən araşdırılır. Zirkala qəzetinin əməkdaşı, jurnalist, tarix üzrə fəlsəfə doktoru Rəşad Rüstəmov vəfat edib. 53 yaşlı jurnalist Milli Elmlər Akademiyasının Tarix İnstitutunun aparıcı elmi işçisi olub. Onun cənazəsi Binəqədi qəbirstanlığında torpağa tapşırılıb. Allah rəhmət eləsin.
Prezident İlham Əliyev gömrük tarifi haqda qanuna dəyişiklik edilməsi barədə qərar imzalayıb. Milli Məclisi Mətbuat Xidmətindən verilən məlumata görə yeni qanun layihəsində təhsil fəaliyyəti ilə bağlı idxal edilən bir sıra avadanlıqların, cihazların, qurğuların və digər vasitələrin gömrük rüsumundan azad edilməsi nəzərdə tutulub. Gömrük rüsumundan azad edilən avadanlıqların, cihazların, qurğuların və təhsil fəaliyyəti ilə bağlı olan digər vasitələrin siyası müvafiq dövlət orqanı tərəfindən təsdiq ediləcək. Qanuna təklif olunan dəyişikliklər 2023-cü il yanvarın 1-dən 2 il ərzində qüvvədə olacaq. Avropa Şurası Mətbuat Xidmətinə verilən məlumata görə Avropa İttifaqı Ukraynaya 5 milyard avro məbləğində əlavə makromaliyyə yardımının təcili verilməsi barədə qərar qəbul edib. Mətbuat Xidmətinə verilən məlumata deyilir ki, bugün lazimi rəsmi adımlardan sonra əlavə yardım rəsmən təsdiqlənib cəmi 11 gün ərzində tamamlanıb. Gürcüstanda film kimi olay yaşana belə ki, Gürcüstanın Kutaisi şəhərində yerləşən Gürcüstan Bankının filialına bir nəfər maskalı şəxs basqın edib. Məlumatlara görə maskalı şəxs banka daxil olduqdan sonra içəridən atəş səsləri gəlib. Gürcüstan Daxili İşlər Nazirliyindən verilən məlumata görə, banka hücum edən şəxs 12 nəfəri girov götürüb, o, həmin şəxslərin azad edilməsi üçün tələbləri irəli sürüb. Sputnik Gürcüstanın yaydığı məlumata görə soyğunçunun tələbləri helikopter və Rusiya bayrağı olub. O, eyni zamanda bildirib ki, bankın giriş qapısını minalayıb. Qapı açıldığı təqdirdə bombalar partlayacaq. Və sonda sentyabrın 21-nə gözlənilən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, ara bir tutulacaq, əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq, şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 27-32, Bakıda gecə 21-23, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacaq, qısa müddətli yağış yağacaq. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-21, gündüz 30-35, dağlarda gecə 5-10, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.